Bismillahirrahmanirrahim. Allah dostlarından biri Arif adam Allah evinin ziyaretine gelir. Yolda dəvəyə minmiş bir ərəb bununla rastlaşır və buna sual verir. Ey şeyx, hara gedirsən? Deyir, bəs belə mən gedirəm Kəbə evinin ziyarətinə. Dedi, bə niyə piyada gedirsən? Dedi, mən piyada deyiləm, mənim miniyim var, sən görmürsən. Dedi, bəs hanı miniyim? Hardadır? Buyurdu ki, həmin Arif adam, mənim çoxlu miniyim var. Məsəl üçün, bəla və müsibətlər mənə üz verəndə, mən səbir miniyindəyəm. Amma nemətlər məni əhatə eləyəndə, mən şükür miniyindəyəm. Elə ki, qəza və qədər üz verir, mən rıza miniyindəyəm. Amma hiss eləyəndə ki, nəfsim mənə nəyəsə sövq eləyir, onda bilirəm ki, ömrümün qalan hissəsi ötən günlərdən daha azdır. Belə. Allah bizə nəfsimizə qalib gəlməkdə güc və qüvvət versin. Səbirli olaq. Allahın qəza və qədərinə razı olaq. Şükür eləməyi bacaraq inşallah.